Bütün ölkələr globalistləşməyə qarşı mübarizə aparır. BMT-nin baş katibi Antonio Guterres də çıxışlarının birində bildirib ki, orta global temperatur 1,2 dərəcə C-si yüksəkdir. Bu göstəricinin daha da artması fəlakətlə nəticələnə bilər. Hərəkət etməyə başlamasaq, bu son əsr ola bilər. Araşdırmalar da göstərir ki, 20-ci əsrdə yer səthinin ortalama istiliyi 0,6 C-si artıb. Son 40 ildə atmosferin 8 kilometr alt hissəsində də temperatur yüksəlib. Qar örtüyü və buzlaşma təxminən 10% azalıb. Ekoloji və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Rafiq Verdiyev reallı açıqlamasında bildirdi ki, son 20-30 ildəki iqlim dəyişmələri özünü daha çox biruzə verir. Bu siqnal təbii ki, dünya ölkələrini hərəkətə keçirib. Bu havanın temperaturunun bir dərəcədən çox orta hesabla artması, yağıntıların dəyişməsi, təbii hidrometeoroloji, digər hadisələrin tezliyinin, miqyasının artması, onların təsirinin daha da kəskin olması artıq iqlim dəyişmələrinin baş verməsinə xəbər verir. Və qeyd olunur ki, atmosferə atılan deməli, parnik qazları, karbon qazının miqdarı 90-cı illərlə müqayisədə 2 dəfəyə də çox olarsa, bu temperaturun 4 dərəcədən çox artmasına və digər bu qeyd elədiyimiz təbii proseslərin daha da kəskinləşməsinə gətirib çıxara bilər ki, dövlətlər qarşısında da həm BMT-nin iqlim dəyişmələri üzrə konvensiyası, Kyoto protokolu, digər sonraki qəbul olmuş protokollar, eyni zamanda 2016-cı ildə qəbul edilmiş Paris razılaşması dövlətlərdən bu sahədə lazımi addımların atılmasını, atmosferə atılan emisiyaların qarşısının alınmasını, kifayət qədər azaldılmasını tələb edir ki, gələcəkdə biz bu kimi kəskin problemlərlə üzləşməyək. Hazırda məqsəd temperaturu 1,5-2 dərəcəyə salmaqdır. Qlobal istiləşmənin qarşısını almaq üçün bir sıra öhdəliklərin yerinə yetirilməsi vacibdir. Bunu da ölkəmiz həyata keçirməklə müsbət irəliləyişlərə nisbətən nail ola bilib. 31% hüdudundayıq. Buna biz nail olmuşuq. Deməli, mazut əvəzinə enerji istehsalında təbii qazdan istifadə eləməklə, alternativ enerji mənbələrindən istifadə eləməklə çox emisiyalı sahələrdə sənaye sektorlarını dayandırıb müasir texnologiya ilə təmin olmuş sənayedən istifadə etməklə biz bu sahədə əlbəttə ki müəyyən irəliləşlərə nail olmuşuq. Burada biz beynəlxalq təşkilatlarla sıx əməkdaşlıq edirik. Həm donor təşkilatları ilə, həm digər qurumlarla iqlim dəyişmələrinin təsiri nəticəsində su ehtiyatları azalırsa, biz deməli sudan daha səmərəli istifadə metodlarından istifadə etməliyik və müxtəlif alternativ su mənbələrindən istifadə etməyə, təkrar istifadəyə geniş yol yer verməliyik ki, istifadə olunan su təmizlənərək bir daha digər sektorlarda istifadə edilə bilsin. Bu dəniz suyu ilə bağlı, kənd təsərrüfatı ilə bağlı, əlbəttə ki, biz kənd təsərrüfat məhsullarının seçilməsində, onların yerləşdirilməsində, əkilməsində, suvarılmasında ən mütərəqqi metodlardan, yanaşmalardan, texnologiyadan istifadə etməliyik ki, məhz bu iqlim dəyişmələrinə uyğun yerlərdə onlar yetişdirilsin, iqlim dəyişmələrinin, iqlimin təsirinə uyğun sortlar seçilsin ki, bunların hamısı bütün sektorlar üzrə iqlim dəyişmələrinin tələblərinə uyğun aparmalıdır ki, bu sahədə də müxtəlif cür uyğunlaşma tədbirləri var və onlar həyata keçirilir. Temperatur 2 dərəcə yox, 4 dərəcəyə qədər qalxsa, biz artıq 4 dərəcəyə özümüzü hazırlamalıyıq ki, 30 il, 40 il bundan sonra o cür proseslər baş verəndə biz bugündən o hazırlıq işlərini görüb həyata keçirməklə o proseslərə hazır olmalıyıq. Araşdırmalar göstərir ki, qlobal istiləşmənin qarşısı alınmasa, bunun insan həyatına mənfi təsiri qaçılmaz ola bilər. Dəniz səviyyəsinin artması, qlobal istiləşmənin digər nəticəsi. Sahil boyu rayonların su altında qalması təhlükəsi yaranar. Xatırladaq ki, dünyada hər 10 nəfərdən 4-ü su çatışmazlığından əziyyət çəkir. Su qıtlığı və suyun keyfiyyətinin aşağı olması gigiyena və sağlamlıq üçün təhlükə törədə bilər.